Mənim sifrimi da aparıb plus, telefonlarımı da qırıb gedən telefonumu söhüb təhqir edib. Bax belə, bir polisin adından istifadə edib. Burada da kamera var, orada da kamera var. Mən istəyirəm ki, o kameraları, bax, baxın, görün ki, bax, iminlə, əsas buranı deyirəm. Burada mən, çünki bir növrə buradan başlayıb. Mən o qadına söz demişəm mi, yoxsa belə telefon danışa-danışa getmişəm mi? Qabağımda da iki dənə bir 60-70 yaşında, bax, belə yaşlı bir qadınlar. Gələk, qabağına gələndə ki, aşıq namıqdır, belə mən danışıram, indi normaldır da, yəni efir adamını görəndə hamı o sözü, o reaksiyonu verir. Mən də belə telefonla səslə danışıram adamla, da şey eləmirəm. Bax, gəzə-gəzə gəldim bura. Gözüm poxdu, bir gün bir növrə yaxınlaşdı ki, bəs belə, arvada nə söz demir, mənim anama nə söz demirsən, deyir, sən başa xarab olur. Arvad kimdir, kimə söz demir, arvad kimdir. Bir baxdım, deyir, nə arvad, gördüm ki, bu, belə sifətli quruşun azaltsan da, bu, anormal adam oxşuyur da, belə normal adam oxşamır, belə yəni. Bu telefon əlimdən düşdüyü yerə, bu telefon, bax, görsünüz, görsünüz, hətta telefonun burası da qırıldı. Cibinə vəsqə çatdı ki, mən özüm polisiyəm. Yalanı polisin adından da istifadə edilir. Getdim dalınca lapı o tərəfə, orada küçənin yanına, orada dedim ki, gəbəri. Gedək qıraqda, sakitli yerdə də burada şovu göstərmə də. Araba çıxartdı əlindən telefonu, şey elədi ki, çəkməyə, mən çəkir. Bu küçə söyüşləri söhür, çox pis söyüşlər söhür də. Telefonu əlindən aldım qadının əlindən ki, sən kimsin? Bu telefonu əlindən düşdü yerə. Bunu arabada dedim ki, sil onu, şey sil, çəkdiyim videonu sil, söhür, söhür, sən onu çəksən sil. Bu gəldi, yumruq atanda, bu göstərsə mənə bax, 14 bramaks, bax. Buna bax, göstərsə burası. Çat deyir, bax fikir verirsiniz, bunun da ekranı çat deyir, bu telefonda orada şey elədi. Hə, orada mən bu kuskada olduğum üçün çox hərəkət edə bilmədim. Əyam sürüşdü, mən orada belə şey oldum, yəni yıxılanfa sonra, sonra da, təbii ki, o mənə vurdu, mən də ona vurdum. Belə şeyləndə burada daxtı sefi boğazımdan, sef daxtı, burada sefin yeri də burada var. Sefi daxtı, getdi. Aradan bir 20 dəqiqə keçmişdi, burada gördüm polisə zəhvudan ki, gəl, getdim polisə. Polisə dedi ki, bəs belə-belə, o qadın şikayət edir səndən, hətta ekspertizəyə gedib, nə bilim, döyümüzü. Ha, dedim, valla mən onu döyməmişim, mənim oğlanla davam olub, o mənə yumruq atıb, bilindir, mən də ona atmışam yalanını. Dedər, sən də gedir ekspertizəyə, mən də gedim ekspertizəyə, təbii ki, yəni, biraz əlimdə burada biraz bir balaca yumulbarı əzinlik var, burada şey olur, nəsə, biraz da burada indi olur da, indi adam dalaşanda üzümüzü cızırır. Bölmə rəisində, bölmə dediyim, bölmədə bölmədi, deyir ki, birinci bazar günü, 6-cı günü bölmə rəisi ki, çıxmayıb bura, bayramdır. Çıxanda indi baxar, nə deyərsə, o olar. Və dedilər, onun telefonu düzəlt, bax, belə bir söz dedilər. Məsələlərində sizin adınızı niyə daha çox hallandırırlar? Çünki bilirsiniz, başqa formada məni vura bilməzlər. Əlhamdülillah, mən hacıyam, namaz qılanam, oruç tutanam, hamıdan uzaqam bugünkü gündə. Bir-iki il bundan qabaq olsa deyərdilər ki, namı qəyləncəli sevəndir. Ola bilər ki, amma indi elə şeylər yoxdur. Mən hətta belə bir etiqadsız bir söz ağzıma almıram. Çünki bilirsən, mən ibadət əhliyəm, olmaz.